Gəncə Şəhər İcra Hakimiyyətinin 2013-cü ilin 9 ayının sosial-iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə dair hesabat iclası keçirilib. Yığıncaqda Şəhər İcra Hakimiyyəti nümayəndələri, idarə və müəssisə rəhbərləri iştirak edib. Yığıncaqda hesabat dövrü ərzində şəhərin abadlıq, quruculuq işləri, iqtisadi və sosial sahələrin inkişafı və inşa edilən obyektlərdən söz açılıb. Bildirilib ki, artıq Heydər Əliyev, Məhsəti Gəncəvi və Gənclər Mərkəzlərində işlər yekunlaşmaq üzrədir. Gəncə Şəhər İcra Hakimiyyətinin başçısı Elmar Vəliyev, Gəncədə 9 ayda elm və mədəniyyət sahəsində sürətli inkişafın müşahidə olunduğunu deyib. Bugün 2013-cü ilin 9 ay ərzində görülən işlər və qarşıda duran perspektivlər haqqında İcra Hakimiyyəti başçısı hesabatı dinlənildi. Hesabat zamanı gördüyünüz kimi 9 ayda ölkə rəhbəri, möhtərəm cənab prezidentin diqqət qayğı sahəsində Gəncəyə, Gəncəlilərə çox möhtəşəm işlər görülüb. Yəqin ki, bunu hər birimiz, hər bir Gəncəli görür və bu istiqamət işlər davam etdiriləcək. Sözsüz ki, hələ ilin sonuna bir neçə ayımız var. Bu aylar ərzində də qeyd etdiyim kimi bir neçə küçə prospektimiz yenidən inşa olunacaq. Hesabatda yeni 20 miqyaslı layihələrdən də söz açılıb. Bildirilib ki, nəqliyyat sektorunda önəmli yeniliklər gözlənilir. Şəhərdə mövcud körpülərin təmiri, yenilərinin isə tikintisi nəzərdə tutulub. Salınan yeni bulvardan söz açan Elmar Vəliyev bildirib ki, çayın daxili betonlandıqdan sonra bulvarda tamamlanma işləri aparılacaq. Yığıncaqda 4000 yaşının olduğu təsdiq edilən Qədim Gəncədə turizmi inkişaf etdirmək üçün inşa edilən möhtəşəm qala kompleksindən və giriş qaplarından da söz açılıb. Həmçinin Gəncədə mövcud 5 musiqi məktəbinin gələcəkdə əsaslı surətdə təmiri ilə bağlı göstərişlər verilib. İclas zamanı mədəniyyət, məşğulluq, kommunal və digər sahələrdə aparılan işlər barədə də məlumat verilib. Keçmiş musiqi kollezon tərəfində işlər aparılır. Ön üz-üzə, haradasa 500 metr bu yandan, 500 metr o tərəfdən bulvar sahəsi başa çatdırılacaq. Sonra çayın içərisində kaskad mı, belə deyilir, betonu tökməklə layihə. Gələn ilə yəqin ki, artıq ən azı 1 kilometrdən artıq böyük bir məsafəni tam olaraq təhvil verəcək. Bu da bir yenilik olacaq, bu da qeyd etdiyim ki, cənab prezidentin Gəncəyə, Gəncəlilərə diqqət qayğı sahəsində Gəncədə həm çayda daimisi olacaq, həm bulvar işləyəcək. Sözsüz ki, şəhərimiz də dünyanın ən gözəl şəhərlərindən ondan sonra çevriləcəkdir. Bildirilib ki, Gəncədə bu ilin sonuna dək 5 qəsəbə rabitə və internetlə təmin olunacaq. Sonda növbəti il üçün qarşıya qoyulan vəzifələr ətrafında müzakirələr aparılıb. Tədbir iştirakçıları şəhərdə aparılan digər işlər haqqında öz fikirlərini bölüşüb. Jalə Bayramlı, İlham Məmmədov, Nazim Quliyev, Səs TV. Gəncə